Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıb BIMED mağazasında. BIMED mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə corablar, yastı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı həm də münasib qiymətədir. BIMED – zamanla sınanmış mükəmməl keyfiyyət. Saç dökülməsi hansı səbəblərdən meydana gəlir? Hansı növ saç dökülmələrini bərpa etmək mümkün deyil? Hansı müddətdən bir saç dökülməsi normaldır? Daha ətraflı Ege Hospitalın həkim kosmetoloqu Gültəkin Qəniyeva danışacaq. Əgər saç dökülməsi problemi varsa, mütləq şəkildə onun kökündə bir neçə problem dura bilər. Gültəkin Qəniyeva, kosmetoloq, təhsili. 1995-2001-ci illərdə Azərbaycan Dövlət Tibb Universitetinin müalicə işi fakültəsini bitirib. İş təcrübəsi. 2001-2002-ci illərdə 5 saylı şəhər kliniki xəstəxanası, 2011-2014-cü illərdə Avrasiya klinikası, 2014-cü ildə Medistayl Hospitalında həkim kosmetoloq, 2015-ci ildə Medical Plaza klinikasında həkim kosmetoloq. İştirak etdiyi kosmetoloji kurslar. 2012-ci ildə İsrail Masterclass Soprano Ice Laser Epilyasiyası, Alma Lasers. 2013-cü ildə Advanced Training in Botox. 2014-cü ildə müştərək kosmetoloji üsullar, kontrplastika və botulinoterapiya. 2016-cı ildə Türkiyədə Find Rate Country International Workshop. 2017-ci ildə Rusiya Xalqlar Dostluğu Universitetində həkimlər üçün tibbi traxologiya kursu. 2017-ci ildə Siloet soft saplarının qoyulma texnikaları, 2018-ci ildə Aptos saplarının qoyulma texnikaları, 2018-ci il Sankt-Peterburqda Kadavr Beynəlxalq Plastik Cərrahiyyə və Kosmetologiya kursu. Hər vaxtınız xeyir olsun. Bugünkü verilişimizdə mən sizə saç sökülməsi haqqında məlumat verəcəm. Əslində, saçların müalicəsi ilə bağlı hal-hazırda indiki dövrümüzdə də bir sıra doğru bildiyimiz yanlışlar var və bugünkü verilişimizdə məqsədim ondan ibarətdir ki, insanlara düzgün məlumatı çatdırmaq və çox məsrəf tələb eləyən, amma effektsiz nəticələri olan şampunların və yaxud da digər vasitələrin istifadəsindən insanları yayındırmaqdan ibarətdir məqsədim. Saçlar ümumiyyətlə, əgər biz sayına nəzər salsaq, ümumiyyətlə inkişafına nəzər salsaq, bətin daxili inkişaf dövründən artıq saç follikulları inkişaf etməyə başlayır və saç follikullarının insan doğulduqdan sonra sayının artması təqribən 4 yaşa qədər davam edir. Və hər hansı bir insanda, hansı sayda saç follikulları olacaqsa, yəni miqdarı nə qədər olacaqsa, bu genetik üsulla ötürülür, yəni genlərdən asılıdır. Və adətən bizim gördüyümüz, doğru bildiyimiz yanlışlardan biri nədən ibarətdir? Uşaq dünyaya gəldikdən sonra valideynlər uşağın saçı gələcəkdə sıx olsun deyə çox tez-tez təraş edirlər və hətta bəzən elə olur ki, qız uşağı məktəbə getmək vaxtı çatıb, amma hələ də saçına tutaq ki, müəyyən bir uzunluğu çox qısadır və uşaqlar bunu kompleks edirlər məktəbə getdikdə. Bunu etməyə ehtiyac yoxdur. Çünki insanda saçın rəngi, onun saçların sayı, tükün qalınlığı, bunlar hamısı genlər vasitəsilə ötürülən bir prosesdir. Ona görə də saçların qırxılması heç bir effektiv nəticələr gətirib çıxarmayacaq. Və bununla yanaşı, eləcə də saçın rəngi, eləcə də saçın qalınlığı, yəni bütün bunlar hamısı genlərlə ötürülür. Və yanaşı olaraq, hətta müalicəyə gələn pasiyentlər deyirlər ki, doktor, mənim saçım, baxmayaraq ki, müalicə edirik, amma hələ də saçlarım tökülür. Bunun bir cavabı var, mən pasiyentlərə də bunu hər zaman deyirəm ki, hətta müalicə etdiyimiz ərəfədə belə saçımız heç vaxt tökülməyəcək belə bir hal ola bilməz. Niyə? Çünki saçlar öz inkişafında, saç follikulları bu şəkildə qeyd olunduğu kimi müəyyən bir çıqıllardan keçirlər və saç bir neçə çıqıldan keçir. İnkişaf fazası anagen fazadır, ikinci faza katagen fazadır və üçüncü faza telagen fazadır. Bu nə deməkdir? Yəni, anagen fazada saçlar inkişafa başlayır.
Bu təqribən 6 ilə qədər sürə bilər bu proses və bundan sonra saçlar keçir katagen fazaya, yəni burada durğunluq bir etapı başlayır. Bu mərhələdə saçlar uzanmır və telogen fazada artıq saçlar epidermisin üst səthinə çataraq, yəni saçın mayası tökülür. Və bu proses daim orqanizmdə baş verir, amma nəzərə almaq lazımdır ki, yəni bu prosesin uzunluğu, yəni anagen fazanın uzunluğu hər bir insanda müxtəlifdir. 4 il ola bilər, 6 il ola bilər və müəyyən bir insanlar var ki, onlar məsələn şikayət edirlər ki, doktor, mənim saçım çiynimdən aşağı düşmür, yəni heç vaxt ondan sonra artıq uzanmır. Təbii ki, burada da müxtəlif mezoterapevtik prosedurlardan və yaxud da hər hansı bir vitamin balansını pozulub, nə isə pozulubsa onu bərpa edərək bir qədər uzada bilərik, amma bunu bu rəqəmi çox da dəyişə bilmirik biz. Çünki bu da genetik üsullan ötürülür. Elə insanlar var ki, onların saçlarını uzatsa topuğuna qədər çata biləcək, elə insanlar var ki, çiyindən aşağı düşməyəcək. Və saçların tökülməsi, dediyim kimi, telogen fazaya saç follikula çatdıqda artıq tökülmə prosesi baş verir və saçların gün ərzində neçə sayda tökülməsi, bu da yenə də individual bir prosesdir. Məsələn, çox zaman insanlar internetə girirlər və orada axtarırlar bu məlumatı. Əslində, burada insanların fərdiliyini nəzər almaq lazımdır. Elə insan var ki, onun üçün gün ərzində 3 ədəd saçın tökülməsi normaldır. Elə insan var ki, onun üçün 10 ədəd saçın tökülməsi normaldır. Ona görə burada da yenə də fərdilik prinsipinə üstünlük vermək lazımdır və bununla yanaşı saçların tökülməsi ilə yanaşı əsas məsələ nədir? Saçların həcmi azalmasın. Əgər saçın həcmi azalırsa, bu artıq bir sos siqnalıdır. Və ümumilikdə onu qeyd edeyim ki, saç tökülməsi məsələsi bu izolə olmuş bir problem deyil. Əgər hər hansı bir insanda saç tökülməsi problemi varsa, mütləq şəkildə onun kökündə və saçın seyrəlməsi, keyfiyyətinin pozulması və yaxud da saç dənələrinin nazikləşməsi, bu hallar müşahidə olunursa, mütləq şəkildə orqanizmdə hər hansı bir problem var. Və saç tökülməsi içərisində bir neçə növ praktik olaraq, bir neçə növ aktual olan saç tökülməsi növləri var. Təbii ki, burada müxtəlif təsnifatlar var, amma mən bugünkü verilişimizdə daha çox praktik tərəflərdən məlumat vermək istəyirəm. Ən geniş yayılmış və daha çox xanımlarda müşahidə olunan difuz növ saç tökülməsində müşahidə olunur, rast gəlinir. Bu saç növünün, difuz saç növünün tökülməsinin 3 forması var. Difuz saç tökülməsinin bir çox səbəbləri var. Və özünü müalicə ilə məşğul olduqda artıq saç tökülməsinin 3-cü mərhələsinə gəlib çıxmaq olar və bu zaman artıq tökülmüş saçları bərpa eləmək daha çətinlik törədir. Ona görə də ilkin etapda əgər proses mövsümü xarakter daşımırsa, yəni uzun müddətli bir proses halını daşıyırsa, bu zaman artıq vaxtında həkimə müraciət eləmək lazımdır. Təbii ki, difuz saç tökülməsinin bir çox problemləri var və bunu nə istifadə edəcəyimiz saç tökülməsi əleyhinə şampunlar aradan qaldırmayacaq, nə maskalar aradan qaldırmayacaq. Çünki sizin istifadə etdiyiniz şampunlar, bunlar epidermisin səthi qatında öz işini görür. Amma proses daha dərin qatlardadır. Düzdür, bir sıra şampunlar var ki, onlar effektiv nəticələr verir. Məsələn, minoksidil tərkibli şampunlar. Yəni, söhbət ancaq saç tökülməsindən gedir. Əgər saçda quruluq varsa, yağlanma varsa, kəpək varsa, bəli, burada yerli vasitələr, yəni şampunların istifadəsi, maskaların istifadəsi fayda verir. Amma əgər söhbət paralel olaraq saç tökülməsindən gedirsə, bu halda təbii ki, şampunlar effektiv nəticələr verməyəcəklər. Yenidirəm, əgər bu saçların yağlanma prosesinə bağlı deyilsə. Və difuz saç tökülməsinin bir çox səbəbləri ola bilər. Ona görə də özünü müalicə ilə məşğul olmaq lazım deyil. Mütləq şəkildə səbəb araşdırılmalıdır. Bu problem ola bilər qalxana bənzər bəzinin funksiyası ilə bağlı ola bilər. Ola bilər qan azlığı ilə bağlı ola bilər. Ola bilər vitaminlərin çatışmazlığı ilə bağlı ola bilər. Və yaxud da ola bilər pəhrizin saxlanması ilə bağlı ola bilər. Yəni, vitamin D-nin çatışmazlığı ilə bağlı ola bilər. Və praktik olaraq belə bir misal çəkmək istəyirəm. Təqribən 35 yaşlarında bir xanım 2 il öncə müraciət eləmişdi mənə. Və təbii ki, maddi problemlərlə bağlı pasiyent tam belə deyək,
analizlər icra eləyə bilmədik və yalnız vitamin D-ni yoxladıq pasiyentdə. Təbii ki, vitamin D-si pasiyentdə düşük idi, normadan aşağı idi. Amma digər parametrləri yoxlamaq imkanı olmadığı üçün bu pasiyent 2 il müddətində yalnız özünü müalicə ilə məşğul vitamin D preparatı qəbul eləmişdi və təqribən 2 il sonra yenidən mənə müraciət elədi ki, doktor, o vaxtı mən gəldim, analizləri tam verə bilmədim, amma vitamin D aşağı idi deyə mən vitamin D-ni qəbul edirdim. Baxmayaraq ki, 2 ilə qədər vaxt keçmişdi və vitamin D-nin göstəriciləri normadan çox-çox yuxarıdaydı, amma bu pasiyentdə saç tökülməsi problemi dayanmamışdı. Çünki qeyd etdiyim kimi, əgər saç tökülməsi problemi varsa, mütləq şəkildə onun kökündə bir neçə problem dura bilər. Ən çox rastlaşdığımız problemlərdən biri qalxana bənzər vəzin problemidir. Yəni burada hipofunksiya olanda da saç tökülməsi ola bilər, hiperfunksiya olanda da. Amma burada da yeni differensial yanaşmaq lazımdır. Çünki hər iki halda saç tökülməsi mövcuddur, amma müalicələr təbii ki, ayrı-ayrı istiqamətdə aparılmalıdır. Bununla yanaşı qan azlığı problemi. Bəzən pasiyentlər gəlir və biz qanlı hemoanalizini veririk və görürük ki, burada qanda hemoqlobinin səviyyəsi sərhəddə yaxındır və pasiyent məsələn, bu analizi görüb düşünür ki, məndə heç bir qan problemi yoxdur. Amma yanaşı başqa bir analizləri yoxladıqda, ferritin və s. analizləri yoxladıqda görürük ki, pasiyentdə qan azlığı problemi var. Təbii ki, bu aradan qaldırılmalıdır. Yəni, pasiyent ümumi qanın ümumi analizini verərək oradan özü nəticələr çıxarda bilməz. Yəni, bunun üçün biz uzun illər təhsil alırıq Tibb Universitetində, bununla yanaşı öz üzərimizdə işləyirik və bunları araşdırırıq. Yəni, yenə də öz başına antianemik preparatların qəbulu da doğru deyil. Bu da yanaşı başqa bir problemləri gətirib çıxara bilər. Saç tökülməsinin qlobal problemlərindən biri də qızlarda yumurtalıq polikistozu ola bilər, insulin dirəncinin olması ola bilər. Hamiləlikdən sonraki dövrdə ola bilər. Hamiləlikdən sonraki dövrdə mən pasiyentlərə tövsiyəm nədən ibarət olur? Qidalama rejiminə, yuxu rejiminə riayət eləsinlər, düzgün rejimə riayət eləsinlər və bir ilə qədər biz gözləyə bilərik. Amma əgər bu proses bir ildən artıq da davam edirsə və pasiyent qeyd edirsə ki, saçımın həcmi azalıb, bu zaman artıq müalicə tədbirlərinə başlamaq lazımdır, gecikməyək. Çünki saç follikulları atrofiya olduqdan sonra artıq orada saçların çıxma ehtimalı sıfıra inir. Və biz də onu vizual üstdən görə bilmirik. Bu, yalnız patohistoloji müayinədə bunu təyin eləmək olar. Və yenə də qeyd etdiyim kimi, diffuz saç tökülməsinin bir çox səbəbləri ola bilər. Mən ən qloballarına toxundum. Hər birinin də özünə məxsus yanaşması var və bu müalicə tədbirlərindən istifadə etmək lazımdır. Günümüzdə aktual olan saç tökülməsi növlərindən biri də androgen tip saç tökülməsidir. Androgen tip saç tökülməsi bu daha çox kişilərdə təsadüf olunur, amma bəzən qadınlarda da təsadüf oluna bilər. Androgen tip saç tökülməsi 35 yaşdan sonra başlayırsa, biz buna normal hal kimi baxırıq. Əgər erkən yaşlarda başlayırsa, bu artıq normaya uyğun gəlmir. Və mənim praktikada gördüyüm məsələ bundan ibarətdir ki, hal-hazırda artıq 22 yaşlarından, hətta 20 yaşlarından androgen alopeciya özünü göstərməyə başlayır. Təbii ki, bu artıq bir problemdir və bunu da vaxtında müalicəsinə başlamaq lazımdır. Təbii ki, burada günahkar hormon testosterondan yaranmış dihidrotestosteron hormonudur. Bu da toxumalarda 5 alfa reduktazanın təsiri altında əmələ gəlir. Və dihidrotestosteron hormonunun miqdarı ilə yanaşı, həm də həmin hormonun aktivliyi çox önəmlidir. Ola bilər ki, dihidrotestosteron normadan çox əmələ gəlir, amma bu insanda bu dihidrotestosteron hormonu çox da aktiv deyil. Və yəni, hormonun miqdarı ilə yanaşı, həm də hormonun aktivliyi çox önəmlidir. Və burada biz prosesin kişi orqanizmində və yaxud da qadın orqanizmində baş verməsini mütləq şəkildə nəzərə almalıyıq. Qadınlarda bu erkən dövrlərdə yenə də testosteron qalxması və yaşlı dönəmdə, klimaksdan sonraki dönəmdə yumurtaların funksiyasının pozulması ilə yanaşı estrogenlərin səviyyəsinin aşağı düşməsi müşahidə olunur və bu insanlarda da testosteron bəzən yuxarı qalxır. Testosteron yuxarı qalxdıqda və yaxud da ki, aktivliyi yüksək olduqda, əgər bu kişi pasiyenti isə başqa bir yanaşma müşahidə olunmalıdır, icra olunmalıdır, qadın pasiyenti isə də başqa bir yanaşma taktikası seçilməlidir. Bu da yenə həkimin ixtiyarına buraxılmalıdır. Məsələn, əgər kişi orqanizmində bu baş verirsə, müxtəlif testosteron aşağı salan vasitələrin istifadə olması tövsiyə olunmur. Nəyə görə? Çünki bunlar müvəqqəti bir effekt verəcək və
Testosteron kişi orqanizmi üçün çox vacib olan bir hormondur. Həmin hormonun səviyyəsini biz aşağı saldıqda saçların bərpası müşahidə olunacaq, amma pasiyent bunu təbii ki, uzun illər istifadə edə bilməz, çünki cinsi aktivliyində problem yaranacaq və s. Ona görə də bu insanlarda biz çalışırıq kişilərdə bu problemi başqa bir səmtdə çözməyə çalışaq ki, kişi orqanizmində problem yaranmasın. Və mən bunu pasiyentlərə necə izah edirəm? Deyirəm, əgər hər hansı bir kişi orqanizmində saçın tökülməsi olarsa, bu kosmetik bir defektdir. Amma cinsi hormonlarda problem yaranarsa, bu artıq ailə probleminə çevrilə bilər və s. Ona görə də seçim qarşısında qalsaq, biz saç itirilməsinə təbii ki, daha çox önəm verməliyik. Və aktual saç tökülməsi növlərindən biri də ocaqlı tip saç tökülməsidir. Ocaqlı tip saç tökülməsi autoimmun mexanizmlə izah olunur, onun mexanizmi tam araşdırılmayıb. Əgər pasiyentdə pul şəklində ocaqlı tip saç tökülməsi müşahidə olunursa, mütləq 2 ay qədər vaxt gözlənilə bilər. Yəni, töküldüsə həmən həkimə başvurmaya bilərlər pasiyentlər. Amma əgər bu proses 2 aydan sonra bərpa olunmursa, artıq mütləq şəkildə müalicə taktikası seçilməlidir və təbii ki, ocaqlı saç tökülməsində müalicə taktikası difuz və androgendən tamamilə fərqli istiqamətdə aparılmalıdır. Mən tamaşaçılarımıza, sizlərə müalicə almış pasiyentlərin şəkillərini təqdim eləmək istəyirəm. Təbii ki, bu 4 aydan sonraki nəticələrdir və gördüyümüz kimi, yəni effektiv nəticələr alınır saç müalicəsindən. Bu difuz növ saç tökülməsidir, bərpa olunduqdan sonra sonraki şəkildir. Bu da digər nahiyədən alınan şəkildir, görüntüdür. Bu təqribən 54 yaşlarında bir xanımdır, rayondan gəlmiş pasiyent idi. Androgen tip saç tökülməsi var idi bu pasiyentdə. Gördüyünüz kimi bu 3 ay sonraki nəticədir. Və bu da ocaqlı saç tökülməsi. Bu pasiyent 8 aya qədər bu problemdən əziyyət çəkirdi və saçlar tamamilə bərpa olundu və hal-hazırki dövrdədir. Pasiyentlə mütəmadi əlaqə saxlayırıq. Yəni, heç bir problem yoxdur. Bugünkü verilişimizdə mən bir də başqa bir bugünkü qlobal problemlərdən biri olan üz nahiyəsində olan pilənmə problemi haqqında danışmaq istəyirəm. Bildiyimiz kimi bir neçə qocalma morfotipi var. Xırda qırışlı qocalma morfotipi, yorğun qocalma morfotipi, deformasyon qocalma morfotipi, əzələ qocalma morfotipi və qarışıq morfotip. Bunların içərisində ən qəliz müalicəyə tabi olan, estetik görüntünü bərpa etmək üçün ən çətin olan üz quruluşları deformasyon qocalma morfotipləridir. Bu xanımlar gənc dövrlərdə üz quruluşları çox gözəl olur və Azərbaycan xanımlarının da elə bir çoxları məhz bu qocalma morfotipinə mənsubdur. Eləcə də məsələn, yaxın ölkələrdən Rusiyada olan xanımlar. Deformasyon qocalma morfotipinin əsas qlobal problemlərindən biri ondan ibarətdir ki, yaşa dolduqca üzdə pi paketləri var, səthi və dərin pi paketləri və bu pi paketlərinin həcmlənməsi, həmin insanlar artıq çəki aldıqda həcmlənməsi baş verir və bu pi paketləri sürüşməyə başlayır və nəticədə üzdə deformasiyalar yaranır. Və deformasiyanın yaranması bu üzdə yaşlı ifadə verir üzə. Bir çox xanımlar təəssüflər olsun ki, savadsız adlandırmaq istəmirəm, yəni qeyri-peşəkar üzə yanaşan insanlara müraciət edirlər və bu zaman deformasiyanı aradan qaldırmaq üçün həmin insanlar və təbii ki, bu qeyri-həkimlərə daha çox aiddir, üz anatomiyasını bilməyən insanlara aiddir. Çalışırlar dolğu vasitəsilə bu problemləri aradan qaldırsınlar. Məsələn, çoxlu miqdarda dolğu maddələri yanaq bölgəsinə vurulur, burun-dodaq büküşü nahiyəsinə vurulur və yaxud da ki, çənə nahiyəsi çox miqdarda dolğu ilə korreksiya olunmağa çalışılır və bu da əksinə müvəqqəti olaraq müəyyən bir lifting effekti verir, amma üz həcmlənir və artıq həmin o dolğu maddələrin özü də üzdə bir ağırlıq yaratdığı üçün müəyyən dövrdən sonra həmin deformasiya daha çox özünü büruzə verir. Və təəssüflər olsun ki, bugünkü gün mənə müraciət etmiş pasiyentlərin bir çoxları məsələ bu problemlərini üzləşiblər və burada aşırı miqdarda dolğu maddələrin istifadəsi əvəzinə daha düzgün yanaşma taktikaları seçilməlidir və bugünkü gündə əvvəlki illərdən fərqli olaraq kosmetologiya durmadan inkişaf edir və bizim köməyimizə çatan xüsusi preparatlar var və bugünkü gün Azərbaycanda həqiqətən də çox belə deyək, effektiv və tərkibi təmizlənmiş, çox effektiv preparatlar gətirilir Azərbaycana və bu preparatlar vasitəsilə və sertifikatlaşdırılmış preparatlardır bunlar, şirkətlər tərəfindən bizə çatdırılır və bu preparatlar Səhiyyə Nazirliyi tərəfindən də təsdiqlənib və bu preparatlar vasitəsilə biz
lipoliz prosesini üzdə asanlıqla və effektiv nəticələrlə icra eləyə bilirik və pasiyentdə üzdə olan həmin o pi paketlərinin həcminin azalmasına səbəb ola bilirik və çox effektiv bir nəticələr alınır. Yanaşı olaraq bu pasiyentlərdə sapların istifadəsinə daha çox üstünlük verilməlidir. Yenə də dərinin quruluğu və yaxud da ki, yağlama meyilli olması bütün bu parametrlər nəzərə alınaraq saplar seçilməlidir. Yəni, əslində bu bir elmdir. Kimə gəldi, hansı sapı qoymaq bu da doğru deyil. Yəni, biz maksimal dərəcədə bir kosmetoloq olaraq pasiyentin üzünü onun tutaq ki, 10 il əvvəlki vəziyyətinə və daha gözəl vəziyyətə çatdırmağa çalışmalıyıq. Əgər üzə savadlı yanaşma olmazsa, bu zaman biz üz cizgilərini pozmuş ola bilərik və gözəl effekt əvəzinə, əksinə daha da qabar, abartı bir effektlər alarıq. Bu da heç də gözəl görsənmir. Çünki həcmin artması bu üzü daha da yaşlı göstərir. Və sonda mən istəyərdim tamaşaçılarımıza lipolitik vasitələrlə əldə etdiyimiz nəticələri göstərim. Bu pasiyentdə 3 seans lipolitik proseduru icra olunub. Gördüyünüz kimi, hal-hazırda da müalicə davam etdirilir. Gördüyünüz kimi, çox heç bir sap tətbiq olunmayıb. Yalnız lipolitik, düzgün seçilmiş lipolitik vasitələrlə icra olunub. Gördüyünüz kimi, pi paketlərinin həcmi həddən artıq kiçilib və üz avalı sərtləşdirilmiş vəziyyətə gəlib. Və növbəti bu ön görüntüdür. Gördüyünüz kimi, burada da pi paketləri həcmi azalıb, daha yığcanlaşıb. Məsələn, bu pasiyentdə də gördüyünüz kimi üz bölgəsinin, bu da deformasyon qocalma morfotipinə mənsub olan bir xanımdır, üz bölgəsinin yalnız lipolitik vasitələrlə korreksiya olması, sonradan sapların qoyulması və çox az miqdarda almacıq sümüyünün çıxarılması üçün icra olunan bir prosedur olub və üz bölgəsi pasiyent çəki itirməyib bu hal burada, amma gördüyünüz kimi üz bölgəsi kifayət qədər toparlanıb və çox gözəl estetik görüntü alınıb. Yəni, hər zaman deyirəm ki, həkim kosmetoloqun işi yalnız üzü doldurmaqdan ibarət deyil. Həkim kosmetoloqun işi yanaşı olaraq pasiyentlərdə proqnozu verməkdən ibarətdir. Yəni, hansı prosedur icra olunmalıdır və pasiyent bu prosedurlardan hansı nəticəni əldə edəcək. Çünki insanın gözləntiləri ilə icra alınan nəticələr üst-üstə düşməlidir. Məsələn, biz pasiyentə əgər desək ki, hə, gəlin bir dəfə sizə lipolitik vasitə vuracaq və sizin üzünüz ağrılayacaq, bu yanlış bir məlumat olacaq. Təbii ki, pasiyent də bizdən bunu gözləyəcək. Amma düzgün, savadlı şəkildə pasiyentə hər hansı bir xanıma və yaxud da bəyə izah olunarsa bu proses, tam təsəvvür olacaq və artıq o alınacaq nəticəni gözləməyə başlayacaq pasiyent. Eləcə də bəylərdə biz prosedurlar icra edərkən çalışmalıyıq ki, feminizasiya prosesinə yəni üstünlük verməyək, yəni kişi üzünü qadına meyilli bir formada eləməyək, daha belə deyək, kişi cizgiləri üzdə qalsın. Hər zaman özünüzə qarşı çox diqqətli olun, çünki sağlamlığımızla yanaşı təbii ki, gözəlliyimiz də bizim üçün vacibdir. Eşitmə qabiliyyətinin zəifliyindən əziyyət çəkən insanların nəzərindən. Salamat Eşitmə Mərkəzində həm uşaqlarda, həm də böyüklərdə bütün növ eşitmə zəifliyinin diaqnostikası aparılır və ehtiyac olarsa fərdi olaraq eşitmə cihazları seçilir. Artıq nəzərə çarpan və müəyyən kompleksləri yaradan iri ölçülü eşitmə cihazlarından qurtulun. Salamat Eşitmə Mərkəzində çox kiçik ölçülü qulaq daxili cihazlara sahib olun. Cihazlar dünya markası olan Bolton şirkətinin cihazlarıdır. Eşitmək hər kəsin haqqıdır.